Dövlətimizin başçısı Sergey Şoyqunun səfərinin ikitərəfli münasibətlərin gündəliyi və qarşılıqlı maraq doğuran məsələlərin müzakirəsi üçün yaxşı imkan yaratdığını dedi. Prezident İlham Əliyev Azərbaycan və Rusiya arasında regionda gedən proseslərlə bağlı mütəmadi təmasların əhəmiyyətini qeyd etdi. İkitərəfli münasibətlərimizin uğurla inkişaf etdiyini deyən dövlətimizin başçısı, bunun ən yüksək və digər səviyyələrdə təmaslarda, eyni zamanda ölkələrimiz arasında imzalanmış sənədlərin və yol xəritələrinin həyata keçirilməsi, təhlükəsizlik, nəqliyyat, energetika, hərbi texniki, humanitar sahələrdə əməkdaşlıqda özünü nümayiş etdirdiyini vurğuladı. Azərbaycan Prezidenti bu məsələlərlə bağlı mütəmadi olaraq Vladimir Putinlə müzakirələrin aparıldığını bildirdi. Hökumətlərarası komissiyanın fəal işlədiyini deyən dövlətimizin başçısı bu yaxınlarda Bakıda bu komissiyanın iclasının keçiriləcəyini vurğuladı. Prezident İlham Əliyev ölkələrimizin digər qurumlar arasında da fəal təmasların olduğunu qeyd etdi. Dövlətimizin başçısı iki ölkənin siyasi rəhbərliyi arasında qəbul olunmuş qərarların məhz Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında bəyannamənin müddəalarının uğurla həyata keçirilməsini məmnunluqla qeyd etdi. Azərbaycan-Rusiya münasibətlərinin bəzi qonşu dövlətlər üçün də bir nümunə olduğunu deyən Prezident İlham Əliyev bunu Cənubi Qafqazda və daha geniş məkanda mühüm təhlükəsizlik faktoru kimi dəyərləndirdi. Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibi Sergey Şoyqu nümayəndə heyətinə səmimi və isti münasibətin göstərilməsinə görə minnətdarlığını bildirərək, bunun əsasında iki ölkənin dövlət başçıları arasında olan şəxsi münasibətlər durduğunu dedi. Sergey Şoyqu ölkələrimiz arasında regional təhlükəsizlik, hərbi texniki, nəqliyyat, iqtisadi sahələrdə əlaqələrin uğurla inkişaf etdiyini vurğuladı. O, iki tərəfli əməkdaşlığın gündəliyində çox mühüm məsələlərin durduğunu və onların uğurla həll edildiyini dedi. Bu xüsusda Şimal-Cənub dəhlizinin həyata keçirilməsini bunun nümunəsi kimi dəyərləndirdi və bununla bağlı üç tərəfli əsasda böyük işlərin həyata keçirildiyini qeyd etdi. Sergey Şoyqu ölkəsinin Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması prosesini dəstəklədiyini bildirdi. Görüşdə 3+3 formatında əməkdaşlığın perspektivləri müzakirə olundu. Söhbət zamanı ümumili lider Heydər Əliyevin xatirəsinə Rusiyada göstərilən ehtirama toxunularaq Baykal-Amur magistralının tikintisində Ulu Öndərin böyük rolu bir daha qeyd edildi. Prezident İlham Əliyevin bu ilin aprelində Moskvada Baykal-Amur magistralının 50 illik yubileyi münasibəti ilə keçirilən tədbirdə iştirakının əhəmiyyəti vurğulandı.